Hər birinizə salam olsun. Hoş gördük, dəyərliz izləyicilər. Amerikanın Nato-dadakı keçmiş nümayəndəsi James Gilmore deyir ki, Ukrayna olacaq faşist təcavüzün qarşısını almaq üçün Amerika Moskvaya qarşı sərt sanksiyalar tətbiq etməli, İsveç və Finlandiyanı Natoya cəlb etməli, həmçinin Rusiyanın bütün beynəlxalq təşkilatlardan kənarda qalmasına nail olmalıdır. Amerika prezidenti Joe Biden Son mətbuat konfransında Rusiyanın Ukraynaya yaxınlaşan işğalına ağ bayraq atmaqla cavab verib. İndiyə qədər Amerika Şərqi Avropada yeni yaranmış, lakin artıq təziq altında olan demokratiyanı dəstəkləyərək bu işğalı dayandırmağa çalışırdı. Mətbuat konfransında Bayden öz gözləntiləri barədə danışıb. Rusiya prezidenti Vladimir Putinin nə eliyəcəyi ilə bağlısız ola Bayden, o nə səyləməlidir deyib. Bununla o bu hücumla razılaşdığını və buna ancaq iqtisadi sanksiyalar tətbiq etməklə cavab verəcəyini etiraf edib. Böhran birdən başlamayıb. Rusiya artıq 2014-cü ildə Ukraynaya bir dəfə soxulub. Xüsusən də hazırda Kiyevə qarşı hərbi dayaq rolunu oynayan Kırımı ilhaq edib. Bütün bunlar 2008-ci ildə Rusiyanın Gürcistana təcavüzündən, Abxaziya və Cənubi Setyan'ın işğalından, Moldovanın istəyinə zidd olaraq Dinestriyanı da hərbi kontingentinin yerləşdirilməsindən sonra baş verdi. Putin bildirir ki, NATO Rusiyaya çox yaxınlaşıb. O, Baydenin Ukraynanı bu alyansdan kənarda saxlamağa razı olmasını istəyir. O, həmçinin NATO-dan qoşunlarını şərqi Avropadakı suveren dövlətlərdən çıxarmağı tələb eləyir. Bir sözlə Putin əslində NATO-nun kölgə alyansa çevrilməsini tələb eləyir. Ancaq həqiqət budur ki, bu böhranın Rusiyanın təhlükəsizliyi ilə heç bir əlaqəsi yoxdur. Bu həm ruslar, həm də ona aludə olan amerikalılar üçün nəzərdə tutulmuş saxta mesajdır. Müdaxilə Putinin köhnə Sovet blokunu yenidən yaratmaq kimi strateji məqsədinə nail olmaq baxımından növbəti həll edici addım olacaq tarixi geriyə çevirmək üçün vacib addım Ukraynanın təbiə olmasıdı. Bu da açıq bir sirdi. Putin dəfələrlə Ukraynalıların və rusların bir xalq olduğunu bəyan edib və bəzi məlumatlara görə Ukraynanın əsl dövlət olub-olmaması ilə bağlı şübhələr yaradıb. Ukraynanın qətiyyətinə baxmayaraq, Putin hələ də strateji məqsədlərinə çatmaq üçün ona hücum edə bilər və o qərarı alıb ki, həqiqət məqamı ya indidir, ya da heç vaxt. Məhz elə burasındadır ki, köhnə Sovet imperiyasının sakinləri üsyankar meyllər nümayiş etdirirlər. Xalq isyanları artıq Gürcüstan və Ukraynanın demokratikləşməsinə gətirib çıxarıb. Belarus, Qazaxstan və hətta Rusiyanın özündən də yan keçməyib. Latviya, Litva, Estoniya, Rumıniya, Macaristan, Polşa, Gürcüstan, Slovakya, Çexiya kimi yenicə azad edilmiş ölkələr və keçmiş Sovet imperiyasının bütün digər ölkələri Rusiyanın rəhbərliyi altında olmaq istəmirlər. Eyni zamanda Amerikanın Böy Britaniya, Fransa, Almaniya və digər ölkələrlə müttəfiqliyi güclüdür və bu ölkələr bilmirdilər ki, Amerika onları darda qoymayacaq. Birləşmiş Ştatlar Avropanın və bütün dünyanın taleyini həll eləyəcək yeni soyuq müharibə vəziyyətinə düşüb. Ukraynaya hücum Amerikanın bir və ya eyni zamanda bütün digər müttəfiqlərinə hücum deməkdir. Şərqi Avropa ölkələri bunu başa düşür və buna görə də Amerikaya bu qədər arxalanırlar. Rusiyanın faşist təcavüzünü seyr edilən Qərb aydın başa düşməlidir ki, indi onun gələcəyi üçün mübarizə gedir. Bu cür davranışa cavab ilk rus əskəri Ukrayna ərazisinə ayaq basan kimi tətbiq ediləcək sərt sanksiyalar olmalıdır. Amerika cəşidiyyət artıq xəbərdarlıq edib ki, Rusiyanın Ukraynadakı agentləri işğala bəhanə tapmaq üçün saxta təxribatlar planlaşdırırlar. Ukraynalılar çox güman ki, artıq bu agentləri aşkar edib. Əvvəl onlar saxlanılmalı, sonra isə sanksiyalar sərtləşdirilməli idi. Bununla belə təkçi sanksiyalar Rusiyanı işğaldan çəkindirə bilməz. Kırımın işğalından sonra tətbiq edilən sanksiyalar Kremlin aqressiv davranışını dəyişməyib. Buna əlavə Baydenin Şimalağını 2 kontekstindəki davranışı göstərdi ki, sanksiyalar müvəqqətidir, sanksiyalar real, güclü və daimi olmalıdır, lakin Amerika qoşunları səfərbər etməli olacağı ehtimalını da nəzərə almalıdır. Rusiya sivil dövlətlər arasından kənarlaştırılmalıdır. Rusiyanın adətən tutmuş bütün beynəlxalq təşkilatlardan çıxarılmasına cəhd olunmalıdır. Atat Helsinki sazihlərinin prinsiplərinin çəyiində dayanır. Əgər ADÜ üzvləri Rusiyanı və onun sateliti olan Belarusu təşkilatlardan xaric etməsələr, o zaman daha yaxşı vaxtlara qədər o lazımsız təşkilat kimi qala bilər və Amerikanın da ona pul verməsinə ehtiyac olmayacaq. Biz rus xalqına həqiqəti deməliyik. Putin'in hökumət mediası rusiyallara NATO təhlükəsinin qurbanı olduqlarını söyləyirlər. Amma bu yalandır və onların məqsədi rusların özlərinə tətbiq olunan və qonşularına hücum edən təcavüzkar roluna qarşı müqavimət göstərməsinə mane olmaqdır. Biz həm də daim özümüzü müdafiə etmək qabiliyyətimizi zəiflədən çəkişmələrdən daşınmaqdansa Amerika xalqına billiyin vacibliyini izah etməyə başlamalıyıq. Güclü olmağın vaxtıdır deyə müəllif James Gilmor fikrini yekunlaşdırır. Ekspert Ədalətverdiyev deyir ki, Ukrayna çeşmiyatının məlumatına görə, Rusiya tərəfindən dəstəklənən separatçılar yanvarın əvvəlindən 7000 tondan çox yanacaq, tank və öz-yeriyən artilleriyə digər silah və sursat əldə ediliblər. Rusiyada yerləşən məxfi qəbul mərkəzlərində muzduların fəal cəlb edilməsi həyata keçirilir və onlar intensiv təlim keçdikdən sonra Donetsk və Luqansk vilayətlərinə göndərilir. Ukraynadan sərhədə yaxın ərazidə yerləşən Rusiya qoşunlarının böyük bir qruplaşma yerləşdirilməsi də məlumdur. Amerika və müttəfiqləri hesab eləyirlər ki, Rusiya tezliklə Ukraynaya genişmiqyaslı işğala başlayə bilər. Texnikaların və heyətin daşınması davam edir. Bu tip Amerika bəyanatları fonunda Rusiya öz fəaliyyətləri ilə Amerika və NATO-dan maksimum fayda, məsələn NATO-nun şərqə doğru genişlənməyəcəyinə dair müəyyən zəmanətlər almağa cəhd eləyəcəyi də mümkündür. İstənilən halda həm Rusiya, həm də Belarusla Ukrayna sərhədlərində gərginlik getdikcə artır. Yaqin günlərdə Ukrayna ərazisindəki Rusiya tərəfindən dəstəklənən separatçı rejimlərin və Kremlə bağlı olan kivilərin parallel şəkildə Çiyevin intensivləşən hərbi fəaliyyətləri haqqında geniş təbliğat kampaniyasına başlayacağı da gözlənilir. Ukraynada yaxınlaşan təhlükəni dəfn etmək üçün hazırlıqlarına davam etdirir. Ukraynanın ərazi bütövlüyü Azərbaycan üçün çox vacib məsələdir. Həm də bu məsələdə Kişyev tam haqlıdır. Onun apardığı mübarizə də ədalətlidir. Qalib Azərbaycan xalqı olaraq qardaş Ukraynalılara daim sülh arzulayırıq. Amma onun illiklər ərzində Ermənin separatizmindən əziyyət çəkən Azərbaycan kimi strateji müttəfiqimizin ərazi bütövlüyünün bərpa olunması istiqamətindəki bütün fəaliyyətlərini də tam və birmənalı şəkildə dəstəkləyirik. Azərbaycan kimi Ukraynanın dərazi bütövlüyünün bərpa edilməsini bu müqəddəs vəzifənin dostlarımız tərəfindən ən qısa zamanda və minimal itkilərlə yerinə yetirilməsini arzu edirik. Bizim fikrimizcə, indiki şəraitdə müharibəsiz başa çatacaq. Rusiya özünə məxsus ərazilərdə, Qara dənizdə Ukraynanın sərhədləri boyunca geniş miqyaslı hərbi təlimlər keçirəcək, əzələ nümayiş etdirəcək. Ukraynaya qarşı kibər hücumlar həyata keçiriləcək, amma qətiyyən onun ərazisinə daxil olmayacaq. Əvəzində Dumada müxtəlif fraksiyaları körükləyəcək. Məsələn, kommunist və liberallar özlərini müstəqil elan etmiş bölgələrin hüquqi statusunun rəsmiləşdirilməsi məsələsinin gündəmə gətirilməsini ortuya tapa bilərlər. Rusiya İndiə qədər rəsmi tanımadığı Donetsk və Luqansk respublikalarını tanıya bilər. Sonra orada yaşayan qardaşların ısrarlı tələbinin yerinə yetirərək xalqın tələbi ilə onları öz tərkibinə daxil elyər. Necə deyirlər, demokratiyada çarelər tükənməz. Bir halda ki, xalq tələb eləyir. Nədən bu istəy gerçəkləşməsin? Kreml tarixdən dərs almalıdır. SSR liderlərinin tarixi səhvlərini təkrarlamamalıdır. O zaman sürətlə silahlanma hərisliyinin nə ilə nəticələndiyi hamıya bəllidir. İnsanların əynindən, başından, boğazından, məişətindən, iqtisadi təlabatından kəsib hərbi təchizat yaratmaq avanturası SSR-ni darmadağın elədi. 1000 nəfər də olsun, Bolşevik sazışına qarşı çıxmadı, etiraz səsini ucaltmadı. Niyə? Cavabı çox sadədir. Əsisi eri rəhbərliyi heç vaxt öz xalqını düşünmədi. Sürekli olaraq lerinizm ideyalarını xarici ölkələrə yayımağa yönəlik siyasət apardığına görə, öz vətəndaşlarını bəzəklə düzəklə nağıllarla uyutmağa çalışdığı üçün tribunalardan söylənənlərlə reallıq arasında uçurum olduğu səbəbindən xalq dövlətdən üz döndərdi. Dövlət müstəqilliyinin ən sarsılmaz təminatçısı xalqın özüdür. Maddi fərhət təmin edilən, tələbatı ödənilən, sabahına inamı, işi, maşı olan, dövlətin daimi qayğısını görən, qarşıya çıxan istənlərin bürokratik əngəllərin hüquqi müstəvidə həllolunduğuna əmin olan xalq heç vaq öz müstəqilliyindən vaz keçməz. O zaman xalq neçəndisə kolon ardlandırılanların hamısını bir sinif kimi yox edir. Öz qanı və canı bahasına öz dövlətinin müstəqilliyini qoruyur.